Dəyərli dostlar, Tovuz rayon xəstəxanasındayıq, mərkəzi xəstəxanadayıq. Artıq bir saatdir ki, xəstəmizin vəziyyəti pisləşibdir, qazimizin vəziyyəti pisləşib. Baxın, görün nə vəziyyətdir. Xəstəxana, mərkəzi xəstəxanada həkim yoxdur. Mərkəzi xəstəxanada həkim yoxdur ki, qazimizi iynə vursun. Buna ziyarətə gələn o birisi qazilərimiz, digər qazimiz də ki, halı pisləşdi. Hal-hazırda 3 dənə qazimizin halı pisdir. Təəssüflər olsun ki, həkim yoxdur ki, balinsada qazilərimizə iynə vursun. Bir dənə şeyini qoy hava dəysin. Bir dənə aralanın biraz. Toz rayonunun mərkəzi xəstəxanasında həkim dərdindən həkim olmadığına görə qazilərimiz əziyyət çəkir. Bu da o birisi qazimizdir. Hal-hazırda vəziyyəti normallaşıbdır. Özünə gəlibdir. Baxımsızlıq. Dəyərli dostlar, rayonumuzun bəzi problemlərinlə bağlı cənab prezidentimizə şikayət ərizəsi yazarkən təzyiqlər göstərilir, qapımız döyülür, kimlərisə işdən çıxartmaqdan hədələyirlər, kimlərisə başqa bir şeylərdən hədələyirlər. Amma həqiqətdir, gəlsinlər indi nə ilə hədələyəcəklər. Bugünkü gündə niyə gəldi mən? Qazi əlimi xalamalı, mən niyə qazi atmalı? Konkret iş başında olan öz işini, öz səlahiyyətini yerinə yetirən burada 4-5 dənə mesistra var, qalan hanım. Növbətçi həkim yoxdur. Tovuz rayon mərkəzi xəstəxanasında həkim problemi var. Həkim yoxdur. Baxın, dəyərli dostlar. Bir saatdan artıqdır ki, bu xəstəmiz, qazimiz bu vəziyyətdədir. Hələ həkim gəlməyib, hələ həkim yoxdur. Bir saatdan artıqdır. Canlı yayımdadır. Bura Tovuz rayon mərkəzi xəstəxanası, baxımsızlıq. Sakitləşdi bu? Yox. Sağ olsun polislərimiz kömək edirlər. Qazilərimizə əlindən gələn dəstəyi göstərirlər. Allah köməkləri olsun. Dəyərli dostlar, çox güman ki, burada canlı yayım etdiyimizə görə bizi də incidəcəklər. Amma bu bizim borcumuzdur, insanlıq borcumuzdur ki. İnsanlıq borcumuzdur. Kimdir bizi incidən? Ərziyə görə adımızı təxribatçı qoyub qapımızı döyənlər. Kim? Onu deyən... Çıxsın bura. Gəlsin mənim üzümə desin, onu deyən. Gəlsin mənim üzümə desin, görəm, hansı təxribatçı tövrə deyirəm mən. Nə təxribatçı tövrə deyirəm. Niyə? O saxlanır da. Dəyərli dostlar. Canlı yayımımızı saxlamaq istəyirlər. Kimə lazımdır? Kim soruşurdu? Kim soruşurdu, əziz qardaşım? Niyə, bən nə, cinayət işi görürəm? Cinayət mi törədirəm, əzizim?
Sizin rəisim. Alo. Bəli. Aleyküm salam. Bəli rəisim. Sakitləşməyin. Sağ ol, sağ ol. Nətərsən? Burada heç nə, burada vəziyyət çox gərgindir. Əsas bunları sağlatmaq lazım. Qoy çəkilsin, ana. Qaqa, ay qaqa. Şəhid Mehman var, Yusuf Bayramlı, onun qardaşıyım. Sizin başınıza mən oynatacağım, imeni sən bunları çağırmağını görür. Eşdin mi? Eşdin mi? Sənin başına imeni mən oynatacağım, hələ qoblar saç dərsdir. Bu mənim qardaşım, Qaqa Bayramlısan. Tanıdım. Can sağlı, prostu. Yox, qaqa, bunu biz belə olmaz axı.